Hazreti Ali aleyhisselamdan hadis gəlir ki, deməli hadisdə gəlir ki, bir nəfər nəsrani, bir nəfər rahib daha doğrusu, rahiblər gəlirlər Mədiniyə. Mədiniyə gəlirlər Peyğəmbər məscidinin yanına. Hazreti Peyğəmbərin Mədinətül Münəvvərə gəlirlər rahiblər. Deyirlər ki, Allah Rəsulunun xəlifəsi kimdir? Peyğəmbərin xəlifəsini axtarırlar ki, Peyğəmbərin xəlifəsi kimdir? Məscidin yanında olanlar Əbu Bəkirə işarə edirlər. Deyirlər ki, budur xəlifə. Həmin rahiblər gəlirlər, yaxınlaşırlar, deyirlər, adın nədir? Deyir ki, adım Əbu Bəkirdir. Deyirlər, başqa bir adın var. Deyir, bir adım da Ətikdir. Ətik, yəni azad olmuş. Sonra deyirlər, başqa bir adım var. Gənə deyir ki, adım Əbu Bəkirdir. Deyir, adı, rahiblərin axtardığı ad olmasa da belə, ad, həmin ad olmasa da belə, gənə onlar. Başlayırlar sual verməyə. Deyirlər, özlərinlə də, hədisdə gəlir ki, özlərinlə də sandıqçada qızıllar, gümüş, qızıl pullar gətiriblər və başqa bahalı əşyalar gətiriblər. Deyir, denən, üçcə dənə sual verəcəm sənə. Əbu Bəkirə deyirlər ki, üç dənə sual verəcəyik. Əgər bu sualın cavabını versəz, əgər bu sualın cavabını versən, bu sandıqçada olan bütün qızılları, hamısını sənə verəcəm və İslamı da qəbul eləyəcəyik. Amma bizim bu üç dənə sualımıza gərək cavab verəsiz. Dedi, ver sualını. Sualını ver deyəndə rahib dedi ki, sualı verməmişdən qabaq istəyirəm ki, cəmaatın içində mənə söz verəsən ki, bizim canımıza toxunmayacaqsınız. Dedi ki, canınız amandadır, ver sualını. Rahib dedi ki, mənim sualım ondan ibarətdir ki, ma leysə lilləh, o şey ki, Allahda yoxdur. Sonra birinci sualım budur. Nədir o şey ki, Allahda yoxdur? Sonra nədir o şey ki, ikinci sualım, nədir o şey ki, Allah onu bilmir? Üçüncü sual da budur ki, nədir o şey ki, Allah tərəfindən döyülü? Üç dənə sual verir həmin bu rahib. Nədir o şey ki, Allahda yoxdur? Nədir o şey ki, Allah tərəfindən döyülü? Və nədir o şey ki, Allah onu bilmir? Çox belə elmi bir sualdır həqiqətən. Bunu Allahın həqiqi xəlifəsindən başqa heç kim cavab verə bilməz. Deyir, bu zaman Əbu Bəkir çöndü üzünü cəmaata tutdu və dedi ki, baxdı ki, görüm kimsə bu sualın cavabını bilirmi? Heç kim, hamı durdu belə baxdı, hətta başladılar, hamı öz aralarında dedikodu eləməyə məsciddə ki, bu nə danışır? Elə şeyim olar Allah nəyəsə bilməsin. Başladılar, dedilər, bu mürtəd kafir rahibdir da danışır. Əbu Bəkir işarə elədi, Öməri çağırdılar. Ömər gəldi məscidə, Ömər dedi, nə soruşsan soruş, Ömərə də sualı verdilər. Ömər də qayıtdı ki, İnnallahə yə'ləmu kullə şey və kulli şeyin min indilləh. Allah hər şeyi bilir, hər şey Allah tərəfindəndir. Ləhu mə fis səmavati və mə fil az. Göylərdə nə var, yerdən hamısı ondur. Onun olmayan bir şey ola bilməz. Hər şey onundur. Elə şeyim ola bilər ki, onun olmasın. Yəni, elə bir şey ola bilərmi ki, Allahın olmasın? Nəsrani rahib dedi ki, yox, siz də mənim sualımın cavabını vermədiniz. Osman gəldi, hədisdə var, Osman gəldi. Osman da cavab verə bilmədi, vəziyyət qarışdı məsciddə. Hədisdə yazırlar ki, nəsranilər məyus oldu və istədilər ki, o gətirdikləri qızıl əşyaları, o qiymətli əşyaları da götürüb qayıtsınlar. Salman Farisi məsciddə idi və gəldi Həzrəti Əli Aleyhisselamı çağırdı. Həzrəti Əli Aleyhisselam da deyir, məscidin qabağında oturmuşdu. Həzrət Əli Aleyhisselam gələndə deyir, məsciddəki cəmaat Həzrəti Əli Aleyhisselamı görən kimi sevindilər. İnsanlar Həzrəti Əli Aleyhisselamı görən kimi əyağa qalxdılar. Və kəbbərə
Əli aleyhisselam məhcidə girəndə insanlar təkbirlər deməyə başladılar. İmam Həsənlə İmam Hüseyn aleyhisselamı da gətirmişdi özündən məhcidə. Həzrəti Əli aleyhisselam çünki məhcidə xilafət qəsb olunandan sonra gəlmirdilər. Amma bu məsələyə görə vacib idi xristiyanın cavabını vermək. Əli aleyhisselam məhcidə girəndə möminlər ayağa qalxdılar. Əli aleyhisselama yol açdılar və təkbirlər deməyə başladılar. Sevindilər. Deyir, Əbu Bəkir də Həzrəti Əlini görən kimi rahibə dedi ki, bax, bu kişiyə nə sualın var, verə bilərsən, ver. Həzrət Əli aleyhisselam rahibə dedi, soruş istəklərini, nədir sualın? Həmin o üç dənə sualı təkrarlamıram. Rahib dedi ki, o nədir ki, Allahda yoxdur. Həzrət Əli aleyhisselam buyurdu. Fəqalə İmamu Aliyyun aleyhisselam, mə leysə lillahi, o şey ki, Allahda yoxdur. Fə innallaha tealə əhədun. Allah təkdir. Leysə ləhu sahibətən və lə vələdə. Onun nə bir yoldaşı var, nə də bir evladı var. Yoxdur Allahda evlad. Yoxdur Allahda şərik. Bu bir, Allahda olmayan. Nə onun yoldaşı var, nə onun evladı var. Bu bir. Sonra, nədir o Allah tərəfindən döylü rahib dedi. Həzrət Əleyhisselam buyurdu. وَلَا مِنْ عِنْدِ اللَّهِ فَلَيْسَ مِنَ اللَّهِ ظُلْمٌ لِلْأَهَدِ O şey ki, Allah tərəfindən döylü, Allahdan zülüm gəlməz. Zülüm Allah tərəfindən yox, zülüm insanların özləri tərəfindəndir. Necə ki, Allah da Quran-ı Kərimdə buyurur ki, اِنَّ اللَّهَ لَيْسَ بِزَلَّامٍ لِلْأَبِيدِ Allah heç bir bəndəsinə zülüm eləməz. Zülümü bəndə özü özünə eləyər. O şey ki, Allahda yoxdur, İmam Əli dedi, nədir yadınızda saxlayın. Nə yoldaşı yoxdur Allahın, nə evladı yoxdur. Bəli, yoxdur Allahda, sözü burada düzdür. O şey ki, Allahdan döylü, İmam Əli aleyhisselam dedi ki, zülüm Allahdan döylü. Amma İmam Əli aleyhisselam bu ki, və amma qovluka lə yələmuhullah. Nədir o şey ki, Allah onu bilmir? Bu çox ən çətini buydu. Bütün insanlar, bax, bugün də, bu zamanəmizdə də, Kimə sual verirsən ki, o şey nədir ki, Allah onu bilmir? Hamı deyər ki, elə şeyim olar Allah bilməsin. Allah hər şeyi bilir. Amma baxın, buna İmam Əli lazımdır. Buna Peyğəmbərin haqq xəlifəsi lazım ki, cavab versin. İmam Əli aleyhisselam buyurdu ki, o sual ki, verirsən nədir ki, Allah bilmir? Fə innallaha lə yə'ləmu ləhu şərikən fil mülk. Allah öz mülkündə şərikinin olduğunu bilmir. Olsaydı Allah bilərdi. Şərikinin olmadığını bilmir Allah Taala. Yəni, elə bir şey olsaydı, elə birinci Allah bilərdi. Bu suallara Həzrət Əli aleyhisselam cavab verəndə, Fələmma səmi ər-rahibu, həzəl cavab, ərxa. Elə ki, rahib bu sualın cavabları eşitdi, rahatlandı. Və vəzəəhu ələl ərz, özündən gətirdiyi xəzinələri qaldırmışdı ki, getsin, qoydu yerə. Summə zəmməl İmam Əliyyun aleyhisselam ilə sadrihi. Sonra İmam Əli aleyhisselamı qucaqladı rahib. Və qabbələhu beynə aynəyhi, anından öptü İmam Əli aleyhisselamı. Əsas söz budur, əsas söz budur, əzizlər. Və qalə rahibu, rahib dedi ki, Əşhədu ən lə iləhə illallah. Şəhadət verirəm ki, Allahdan başqa Allah yoxdur. Və ənnə Muhammədən Rasulullah. Şəhadət verirəm ki, Muhammed Allahın Rasuludur. Və əşhədu ənnəkə ya Əli. Şəhadət verirəm ki, sən ey Əli. Və siyyuhu. Və xəlifətuhu. Və əminu həzihil ümmə. Şəhadət verirəm ki, sən Allahın, sən Peyğəmbərin vəsisisən. Sən Peyğəmbərin xəlifəsisən. Sən bu ümmətin əminisən. Və mədinul hikməti, sən hikmət mədənisən. Ya Əli, elə bilmə ki, biz bu sualı elə belə verirdik, rahib dedi. Və ismuka fit tövrati əliya, biz sənin adını tövratda əliya oxumuşduq. Sonra, və fil incili iliya, sənin adını incildə iliya oxumuşduq. Və fil Qurani Əliyyun, sənin adını Quranda biz Əli olaraq oxumuşduq. Bəs, və fi kutubil əvvəlin, bax, əvvəldəki peyğəmbərlərin kitabında isə sənin adın Heydər, sənin adın Heydər idi. İndi mən burada bircə dənə onu demək istəyirəm ki, ey əzizlər, nəsranilər, xristiyanlar gəldilər, Həzrəti Əliyə şəhadət gətirdilər. Bugün o kəs ki, müsəlman olduğunu iddia eləyib,
Həzrəti Əli Aleyhisselama şəhadət gətirməyi özünə ar bilirsə və yaxud da onu özünə bidət bilirsə də tamam o müsəlmana deyəsi sözüm yoxdur. Allah Təbarək və Teala bizi dünyadan Həzrəti Əli Aleyhisselama şəhadət gətirməmiş aparır.